Mesib dostlar, Vuzello Media kanalında Top Berqadadır verilişini izləyirsiniz. Baş sponsorumuz isə Berqa çaylarıdır. 100% təbii meyvə dilimli Berqa çaylarını içdikdə əhvalınız dəyişəcək. Berqa çayları xoş əhval bəxş edir. 12-21 aprel tarixlərində Park Bulvarın mənfi 2-ci mərtəbəsində səhər saat 10-dan axşam saat 10-a qədər 60-dan çox məşhur brendin 90% -ə qədər endirimlərlə qararla yana bilərsiz. Bugünkü spikirlərimiz isə həmişə kimi Ələkbər və Əmin də necəsiz uşaqlar? Salam əleykum, yaxşıyıq, siz necəsiz? Çox yaxşıyam, bu gün saçın çox gəşən görünür. Səndə hüdəbə bəyənirəm. Məsələn, va, həmen sözə gəldin, sən indi məni etirdin. O, gözəl. Bəli. Qalsora və Fenerbahçənin də çempionluq mübarizəsi davam edir, Ələkbər. Sənin bununla bağlı rəylərini eşitmək istəyirəm. Çox maraqlıdır, çox bizə. Yəni hər şey göstədiyim kimi gedirmi? Bə, e, yox, əlbəttə ki, mən istəyirəm ki, belə keçsin. 19 may e, Qalçera meydanında olan oyuna qədər mən istəyirdim ki, Aha. hər ikisi, hətta istəyirdim ki, Qalçera heç hansı bir oyunda xala tiksinə məruz qalsın hmm. və eyniləşdirmə olaraq başa-başa keçsinlər. Başa-başa keçsinlər və çox super maraqlı olacaq. Bəlkə ki Dünyada ən maraqlı çempionatlardan biri də ordan, yəni biraz belə səsənə bilər bu Türk çempionatı və dünyada ən maraqlı, amma ordan bu mübarizə çox maraqlıdır. Və istəyərdim ki 19 maya qədər hələ də, yəni heç nə bilinməsin. Mhm. Mm Yaxşıdır. Səncə belə olacaq? Yəni 19 maya ümid qədər varam, heç nə bilinməyəcək. Ümid varam. Ümid, 85% elə olacaq. Mhm. Mm yəni Fənərbaçə biraz qatıqlamasa. Mm -hmm. <laughs> Çünki Qalatasaray tərəfindən mən gözləyirəm hansı bir bəlkə hansı səfər oyununda bir dənə nəsə itkiə məsələn mm -hmm. rast gəlinələr amma Fənərbaşı tərəfindən biraz Fənərbaşı həm də Avro kuboklarda oynayır indi bu dəqiqə və çətin mm -hmm. oyun olacaq. Mm -hmm. Belə deyək bir növ comeback eləməlidirlər. Mm -hmm. Comebackin təməlini elə bir şey keçən oyunun 65-ci dəqiqəsindən sonra başladılar eləməyə. Amma inşallah İstanbuldakı oyunda davam gətirərlər. Və növbəti pərfdən birinci günü bula Sivas səfəri var, o da biraz çətindir. Amma Sivas bu sistemdə hər dəfəsə bir böyük komandaya bir badalaq vurmağı bacara bilən bir komandadır. Ona görə də baxır indi bu Olimpiks oyunundan sonra necə çıxacaqlar. Əgər utsalar, hə, ruh yüksəkliyi olacaq Hı -hı. və Sivası görmədən belə ki qalıb gələcəklər. Amma əsl nəsə... nədir? Yenilən. Hailət. He said. Dadını çıxar. Dadının və qoxusunun hər biri təbii meyvələrdən gələn bergameyvə dilimli çayla yeni ləzzəti dadmağa hazırsınızmı? Təbii meyvə dilimli berqa çay əhvalınızı dəyişdirəcək. bəlkə bir-bərgə. Üzaq çıxmasalar Olimpiyaqdan oyundan sonra biraz çətin olacaq məncə psixoloji tərəfdən. Mhm. <coughs> Aydındır. Düz deyirsən. Məncə də elədir. Amma əmin bir Fənərbaççılı olaraq sənin düşüncən nədir? Fənərbaçça bizə nə kimi sürprizlər göstərə bilər bu mübarizə müddətində 19 maya qədər? Bu fərqli qalçıra məşçi faktoru ilə Şey deyir, e, qələbə qazanır belə deyək, taktika, nə bilmək, oyunçu motivasiyası falanmış. Belə baxsa deyil. Əslində elə <laughs> olmalı idi. Fenerbahça da e, məhciyə rəğmən qələbə qazanır. <laughs> Çünki bu sözü çün, Karacuğlu çilən, ya Olimpikosdan başlayır, Olimpikosdan çıxartdığı heyə o deyil. Yəni sən e, belə deyib bu qədəhə incamə qaldırıb, ay nə bilim oyun döbüsünən oyunumuz var, oyun ertələnmir, ora-bura bütün düyən ağa qaldırandan sonra gəl Olimpikosdan rotasiya eləyə bilmərsən ən yani biraz ikinci heyət oyunçusu. Zəif Əlbəstan. Bu Əlbəstan bu il düzdür. Çox da sürpriz elədi Maccabi Maccabi qarşı. Bu Maccabi indi həm ev sahibi yoxdur, qırağda qru... bir yerdə oynadı, İsraildə oynamadı. Onlar -come <laughs> ves comeback oldu, 4-1-dən təzən comeback etdilər. O da Avropa belə deyim, mövsümdə olur, 1-2 dəfə olur hə, hər mövsüm 1-2 dəfə olur. 3 dən kubok var indi. Üzünü istəmə, üzünü üzü kəsiram. Hə? Yeri gəlmişkən Yunanıstan futbol federasiyası da o onların Pauka qarşı oyununda Go hə hər ikisinin onu var deyə PAOK Olimpikosu onu təkrə salıb. Oynamadılar bu həftə. Hə də yanan getdilər, anə də, ha. Yəni Fənərbaşa qalsaydı oynasa idi, mən inanmıram ki, TFF nə edərdi. Aynə. Əvəsi eləsid, burası elədi. İndi öz bir-bir üstə düşdülər bir-birinə oynayırdılar deyə. Amma Fiala getdi də yəni. Fənərbağça Mərkəzə qarşı nə edirəm? Məsələn, Olimpikosda dəyişiləri ilə nə sırf Fənərbağça başladı oynamağa. Hətta 13-cü vursaydı 95, 92 idi, 93 idi. Yəni 3-cü də qətə bilərdi. Hə. Yenə eyni prosedur gəlir Karagümrük oyununda sən 3 dənə DMF-lə çıxırsan, İsmail, Fred və Krunic, yəni yaradıcı <yüks> oyunçu yoxdur. Okay, yəni belə deyək, Shimaski cəzalı da filanmışmış. Yəni düzünsə tədrisəcək ora başqasına. E, nəsə dəyişdirə də. Məhz olduğu göstər. Bələ, belə deyək də, bütün oyunçular, e, məsələn, oyunçular alınır Fenerbahçanın çağı üstündə heyəti bu liqada çempion ola biləcək və ya Konfrans Liqasında yarımfinal-final oyna biləcək heyətdir, düzdür? <yüks> heç bir oyunçu cəzalı deyil və heç bir oyunçu zərərli deyil. Onu Çox məczibə qəra bilər də. Düzdür? Amma məczi li nədir? Cəzalı olanda və yaxud səntaktika və rəqib artıq tutanda, sonra deyim, kart cəzası olanda, zədəli olanda sən nəsaib xofqa verməsən də, necə dəyişə bilməsən. Necə O'Kambruk Varşava klubunda həm sağ cinahda oynadır müdafiədə, həm sol cinahda oynadır müdafiədə, həm hücumda oynadır. Ən böyük e, İkarden yerində oynadır. Sonra sağda oynadır. Nə, adam oynadım, oynamadığı yerdə. Bu nədir məczi li idi? Amma bunu bilirsə də ki, çobanlıqdır, məczi li deyil. Yəni Sən bilə bilər ki, bu alınmır. Yəni 3 dəməflə çıxıb nə yaradıcılıq gözləyə bilərsən. Ki elə Qaragümrükdə 1:0 durdu. Ha hə, o dəyişiklik edən kimi 10 dəqiqəyə çevirdin onu. 2 gol vurdum, onu çevirdim. Yəni bir dənə o saysam, yol bəs elədi Qaragümçə. Qaragümçədəki liqada qalma uğrunda mübarizə aparan komandaların biri. Eləkberənin fikrinə katılmıram. Eləkberənin girincə maraqlı diqqətə dünyanın ən maraqlı liqası məncə yox. Yəni hal-hazırda Yunanıstanda və Danimarkada play-off sistemli çempionluq yarışı var, o daha maraqlıdır. Sən canım. Burada Komandalar çox zəifdilər. Bizə komandalar çox səs. Bu markada nə var əsən canlar? Danımaq 1-2 komanda var. Bu. So, Üçüncü də sən komanda var. Yox, yox, komanda var, amma daima ki play-off sistemi deyirsən. Polisinsə sistem olmasaydı belə, yəni yenə də maraqlızdı çempion. Bu dəqiqə deyirəm, səbət bu dəqiqədən. E, dəqiqə. yani, Türkiyədə Türkiyə yal... maraqlısı yoxdur. Məsələn, sən tə, asanla təxmin edə bilirsən ki, bunlar Qalatasaray, Fenerbahçe o nə kimi xaltirin bit edir, düzdür? Çünki liqanın keyfiyyəti o qədər yerlidir. Onda sən desən play-off sistemi yaratsınlar Türkiyədə. Yox, play-off sistemi o liqaları daha maraqlı edir. Məsələn, deyirəm, indi bunlar xal-xal çempionluq qarşısında olsa və Bir həftə özləri ilə oynasılar, bir həftə Beşiktaş ilə oynasılar. İndi Beşiktaşla oynayacaq. Amma belə də yaxşıdır. Belə də olsa, olsa Beşiktaşdır. Amma yaxşı sistemdir məsələn. Tərəfində Türkiyə çempionatı play-off sistemi keçər. Nəyə Maralı görə? Məğlub olsun deyə yəni. Çünki həmən söhbətdə Yunanıstanda vardı. Yani, bir oyun el məsələn Anapex Xanxı Levadia Chaos Allahdan fərqə 40 udacaq çıxıq edir. Burada heç olmazsa Pansexnə oynayıb pley-off olur. Qırğın olur da. Onlarda pley-off sistemində də Lamia düşüb ora. Lamia da bir komanda düşməlidirdi də nə səbəblə Lamia fazonda. Hər tərəf qolaqlıyıq da belə. Lamia sonra düşmə. İndi Lamia kimləsə xal alsan məsəlincə Lamia da Azərbaycanda axı. Bizim də qorxundu salamlayıram. O kimləsə xal alır. Lamia denen komitə yazsın. Adı Lamia-dır. Lamia. Lamia kimləsə xal alsa o artıq də dey də çempionluğun daşını qoyacaq. Hmm. Parkdan, Lamia e, vardı, Larisa vardı fərq. Uzatları orada <laughs> məşhurdur <laughs> deyək. Ona görə <gire>, razıdım. <laughs> ya çox maraqsız keçir. Oyunlar də məsəl dünənləri qaldısa Rəsnspor oynayır. AMS-ı heç bilmək. Gözləmə gözləmədim sözündü <gülüyor> ki, belə dö rahat keçəcək. 4 dənə vurdu, çıxdı. Yəni qaldısa baxırsan qalan oyunlərindən çətin oyunlarından biri ilə Alanyaspor səfəri. Yəfənə <laughs> baxdığı oyunnə saymıram. Bu artıq İndi mən mən də Ələşkər ilə Ələşkər ilə eyni fikirdəyəm ki, qaldırsay xal tirsə daha zor olar. Əmin oyun maraqlı cəhətdən. Hı. Amma xal tirməsə belə oyun maraqlı olacaq. Yəni oyun çempionluq oyunu olacağı bilinir. Xal tirsə daha da maraqlı olar niyə görə? Artıq orada məsələn xal tirməsə Fənərbağça yan Fənərbağça qələbə qazanmalı idi çempion olmaq üçün də. Amma xal tirsə və bərabər getsələr, onda top fərqinə görə Fənərbağça qabaqda olacaq məsələn. Və ilk oyun 0-0 qutardığına görə artıq Galatasaray məcbur qələbə qazanmalı idi ki. Hı. Top fərqi söhbəti ölsün, hə. aranızda şəxs oyunu qaldısa birinci yerdə olsun. Artıq onda nə, nə olacaq? Yəni hər bir komanda qəlbi qazanmalı onda. Birizcümusa 0-0-dan başqa bir futbolu baxa biləcək Hı -hı. də. Ona görə e, bir dənə TFF-dən burdan xahiş edib bir dənə qaldıra əməliyyat filan etmişəm, bir dənə oyunda xətirsin, <laughs> xallar eyniləşsin, <laughs> oyuna kimi. Yəni hər bir komanda 100% ilə oynasın da həmin oyunda. Mən belə başa düşürəm ki, Türkiyə liqasının oyunlarının özü maraqsızdır siz dediyinizə görə də sən dediyinə görə lakin maraqlı. Eynən. Ona görə mən keçmə istirəm Beşiktaş Samsunspor oyununa necə ki bərabərə qaldılar və başq nəçəni qaldılar. E, demişdim demək istəmirəm demişdim də. Nəslə e, axım o gəlir xəbər oxuyanda. Belə gəlməzdə. Nə maraqlı şey var ə burada deyirsən. Hə. Demə də yərisə. <gülüşmürtləri> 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 <gülüşmür O, ki sözü belə mədəni keçə biləcəksin nə olar? Beşənin o maraqsızdır o. Beşə də heçmə maraqlı deyilə mən indi bu dəqiqə heç azarkeşlərlə də. Çünki Beşiktaş yəni Trabzonsporla indi deyildi, demə bu arquz aparır <laughs> Avropa liqasına düşmək uğrunda ha. <laughs> yəni Trabzonucu, elə bilmirsinizsə, Siz keçin. Yo, siz keçin. Yo, nədən? Siz keçin. Amma jabı toxuyur. Yəni heç biri çempionluq arşı var. Denizcənli idi. Bilmirəm, axırda Atletico Madrid çempion oldu. Atletico Real Barsa arasındadır. Bu yaxlarda olundu. Yox, bir yax, harda-sa şey, 11 minin qabağında Arda Turanın sezonunda. Şey diye gol vurdu şeydə, kampnoda bir. Qabağda şey, Alexis Sanchez vurmuşdu 1-0. Vay, hə, bildim mən. 2014, 14-cü. Şey, o mövsümdə də elə idi. Hə, hə. Amma bir-birinə dedi ki, Qaqaşdan çempion ol. Yox, icirəm sənin çempion ol. Elə elə gedirdi. Elə Granada qızmışdı elə amma. 40-cı <laughs> oldu, aptı <after> gol vurdu. Bəli, <laughs> bəli, bəli, <bel> olmuşdur, olmuşdur. <laughs> Əslində mən Beşiktaşın təlayinə bilirsiniz nə xoşadıram. Mən reklam sahəsində işləyirəm axı. Və orada hansı dizaynı göndərsən və o dizayn lənətli dizayn olur. Dəfələrlən edit gəlir. Vəşiktaşın da yəni komandasının başçısı olsun, prezidenti olsun, dəfələrlən edit gəlir-gəlir, amma yenə də təsdiqləyir, yəni, normal baş bir baş şey olmadı. Hə, hə, rekord yettidirdi. <laughs> <laughs> bu nədir? Qarşıyəkkada da indi də Türkiyə Liqasında rekord yettidirdi. 17-ci olacaq da məsəl. Artıq 6-dır bu. A, bu 6-dır. Kim gəldi? Yəni məşəqət hə, topraq tepədi kimdir Sərdə o aşağıdan. Yox, mən bildiyim qədər elə sezonun sonuna qədər hal-hazırda baş məşqçi köməkçisi assistent. Topraq tepədə Sərdə doktor. Hə, hə, o futbolçudur. Hə, deyəsə Beşiktaş. Ha, futbolçudur ha. Nə gerələndə də demişdim də ki, yəni heç bir məqsədi yoxdur bu məşqçi bura gəlməkdə. Beşiktaşın da heç bir məqsədi yoxdur. Sadəcə beşdə əlindəki oyunçuları çıxardı. Beşdə nə idi? Durdu tərsinə idi. 25 milyon yatırım elədi. Çox maraqlı. 25 milyon avro yatırım. Mən sizə deyim ki, dombor ayında mənəm mənəm deyən oğlanlar Real Madrid Manchester City eləmirlər. Eləyirlər? Yox. Yox eləmir. Amma mən çox varam. Yəni biz keçən il. Yəni 5-ci yaşın səviyyəsində 25 milyon, Real Madridin səviyyəsində 100 milyondur. Düzdür? Manchester City-nin səviyyəsində 100 milyondur. Amma bunlar belə hansı ki bu adamlar məsələn Manchester City bir dəqiqə treble eləyə bilər. Yox, düzdür? Real Madrid də treble eləyə treble yox, amma 2 dəfə kubok apara bilərdə. 5-ci deyə. Şans var, düzdür? 5-ci yaşın artıq heç bir şansı yoxdur. Sadəcə düşə biləcəyik. Avropa Liqası var. Avropa Liqasından sən maksimum 10 milyon yarım finala gəldin 10 milyon pul götürə bilərsən. Düzdür? 12 milyon, 15 milyon. Əlincin öldürsün 20 milyon. Sən 25 milyonluq yatırmırsan və o 25 milyonluq elədiyin yatırımın yanvar ayında Mutsi, OK, Alban oyunçusu, Albaniddə səfərməsi. Mutsi OK Alman Poşa liqasından alarsan, Lecce Varşova. Lecce Varşova özlə digündür. Halaca. Beşiktaş kimdir? Beşiktaşdan bir təd diləyəcəm. Beşiktaş kimdir? Beş, Ola, beş, Beşiktaşdan bir təd. Yani, Beşiktaşdan yaxşıdır. Beşiktaşdan yaxşıdır hətta. Heçsə 4-də qal. Yox, orada heç olmasa 1-ci pilləyə çox uzaq deyil. Brağa məsəl üçün nu surətini də satdı, Hı. sonra o qardaşlardan birini də satdı, düzdür? Braq üçün çox da bir şey dəyişdi, n Hı. mən şey eləmirəm, yəni düşünmürəm. Mustatı getdi, hängə getdi. 15 milyon pul gəldi də hə, bizə. Bu şəkildə kassamız 15 milyon. 15 milyona gedib Braziliyadan 3 milyonla 5 dənəsini dərəcə yenə Braziliya liqasından. Onları gətirib elə 3-ün yenə 15 milyonə satsa, yenə gəl. yenə davam. Başa düşdünüz? Amma beşlikdə bu oyunçular, məsəl Amustatını kiməsə tapa bilə də bir dəqiqə. Tutaq ki, e Ya gəldi, düzdür? Məclis gəldi Əhməd Ağac Əbrayılov. Dedi ki, mən nə Muçi ilə işləmək istəyirəm, mən Muçatini. Mənim oyun sistemimdə bulara yer yoxdur. Kiməsə də bilərsən bulara. Sən bulara Altay Sport. Altay bundan əvvəl 25 milyon alıbsan, düzdür? Kiməsə də bilərsən. 2-3 milyon ara Kankota Eyipspor adada, Bendikspor adada. Səbətodan gəldi. Çempionluq yarışı olsa, Avropada iddiası olsa, məsələn qruptan birinci çıxdı şeydən, Konfrans Liqasında iddalar, düzdür? Şat komandası arasında ududular. Konfrans Liqasında qruptan çıxıb birinci kimi qruptan çıxıb düşsəydi səçə bilərəm. Mən boşalışaram ki, ha, hə, bunlar yarını fina oynamaq hissələr. Final oynamaq hissələr. Biz... İddia var. Ona görə bu ulduzları alırlar. 1 il bundan qabaq 1 milyon qabaq. Biz tamamilə başqa tərzdə danışırdı hə, beşdə. Ən, hə, ən böyük favorit beşdədir. Hə, ən böyük favorit biz gördük ki, beşdə. Çünki Şənan Qonçu gələndən beşdə ən super oyun göstərdi Xoddan və Qaltsarayı 4-2 udublar. Yəni bir baş üstün idi Qaltsarayın. 3 31 idi 10 kardı vardı 31 idi o kadar yanındaki Galatasaray 1'dir Çizik oldu de. lan bakır Suriye Suriye 5'te çok bir komanda fikri formalaşdırmışdı. Amma mövzun başda heç bilinmədi. Nə başa düşmüyəm. Yəni düzdür, o belə çox güclü transfer ediblər. Onlar yerində qaldılar. Mən razıyam. Amma sən bunlarla yenə ayaqlaşmaq üçün Neftçinin gücünü aldı bala. 25 milyon investisiya eləməzsən də. Eləməzsən, yəni. Neftçinin gücünə keçiblər olar. Yəni məntiqsiz bir siyasiyyətdir. Bu necə? Oyunçu tuta bilər. Musi belə deyib burdan 25 milyona Haraşa gedə bilər. Mustatı də 20 milyon 2 il sonra gedə bilər. Onda sözüm yoxdur. Amma yanvar ayında Belə bir oyunçu var amma hansısa ki, oyunçuda özlərini sübut edə bil. Mustratı e hardasa sübut edib, hardasa. Portuqaliya liqası, Buraqa falan beş məkən. Amma digər oyunçu ümumiyyətlə heç bir, yəni Liqa Varşavada, hazırkı Liqaya Varşavada, yəni heçnə də başa düşdüyü necə. İ Mustratini, Mustratini, əgər mən fikirləşirəm ki, belə vağ wow oyunçu olsaydı, Porto, Benfica və Sporting Lisbon onu qoymazdı liqadan çıxsınlar. Gəlsin beşdə şansın. Elədir ki, bax. ona görə. Çünki oyunçulardan baxırsan ki, Porto orta səhifəsi 913 əl oynayır. Porto 2 gün də də oynayır. Benfica-da OK var. João Noves falan var, 100 milyonluq oyunçu var. <laughs> Kökkü. Sporting-də də Orku. var. Sporting-də də var. Hulmont Mulmoda 10 yıla. Sport-da da yoxdur mə. Porto rahatlığı ilə 7-8 milyona götürə bilərdi. Mən hazıram. Ki Galeno da oradan götürmüşdü Braga-dan götürmüşdü. Yəni lazım Hı. onda götürürlər oradan oyunçu. Qoymurlar çıxsınlar getsinsə yaxşı oyun üçün. Məsələn 15 milyon, 15 milyon da çoxdur. Mənim görə axır xeyirli olsun amma ki xeyrlisi olsun belə deyə. Amma Bu məntiqlə bunlar gecərlər dedilər ki, bunlar çox pul xərc edirlər, bizim əlbəşə batırıblar bizi. Ay, nə bilmək, 40 dərcin borcdadır. Biz, pul biz Hı -hı. belə pul xərcləyəcəyik. Biz ağıllı davranacağıq, elə eləyəcəyik, belə eləyəcəyik. 100 dəfə fikirləşdirib də Vəxajdan da dump 25 milyon yanvar ayında, gələndən 1 ay sonra 2 dəqiqə. 25 milyon cəmi heyət yığır Türkiyə liqasında. Və o o bilirəm. O o heyətində 5 dəsində çempionlaşır. Oson nə stadionu çempion odlar. E? 25 milyon var idi, onda heyət yığdıq heyət. Yox. Yox. Okay. 500 minə birdən şey almışdılar. Osonu çəkib almışdılar. <laughs> <laughs> Ay, nə bilmərəm. Mario Gomez bir dənə normal deyib 3-4 da verdilər də ona. Boşa düşdü. Nəsə mən yenidən passiv dalğaya qayıtmaq istəyirəm. Ona görə bizim futbol sevərlərə bir xəbərim var. Deməli Park Bulvarının 1-ci mərtəbəsində bu gözəl medianın stendi var və o stendə yaxınlaşaraq suallara düzgün və tez cavab verərək Honor markalı telefonlardan və Gosportdan 100 AZN-lik və ya da 200 AZN-lik hədiyyə kartları əldə edə bilərsiniz. Vaxt çox vacibdir. Bir dəqiqə on qeyd edəlik ki, bir dəqiqə vaxtımız var, bir dəqiqəyə 21 hal hazır rekordumuz 1 idi. 5 saniyə idi. Biz ə, öz aramızda danışanda dedik ki, yəni maksimum Hı. 25 ola bilər amma nomr 25 kimi maksimum 4 yani. yani, saniyə. Biz necə tırr tırr davam edə bilərmi? Bu, o, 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 o verən var. Yəni. Aqaq, bizə Instagram-a yazdır ki, bizə, bizə, bizə Instagram-dan yazılır ki, yəni siz elə məni tanımırsınız. Mən gələcəm orda 20. Bəlkə həmin oğlandı. Harda bilirsən? O deyir mən yaşımazdım. Derə məybio gəl. Problem yox. Yaş gəlməsi yoxdur. Belədir. Kenal Safa oğlu 5 yaşında matasqet maşın sürə bilirsə, bizim izləyicilərimiz 5 yaşında gəlib bizdən belə deyə 30 dənə düzgün cavabla hədiyyə qazana bilər. İndi Arda Tura evet. məsəl neçə yaşında də bilmirəm, amma xanımına 2.1 milyon avro dəyərində 38 də də yaşında da təxminən. Hə, Rolls-Royce alıb. Ə, Aha, bəli, sənin xanımına belə bir hədiyyələr də. 38 yaşında. Neçə yaşı hə var əlində? Kəsmələ qalib, belə var. Fırınmı? Yaxşı. Mən belə vaxt oturmaq istəmirəm. Bu yəqin ha. limited edition zaddı, çünki Rolls-Royce-un qiyməti 2.1 milyon. 50 min dedinsə olmasa da belə, yəni Rolls-Royce-a. Amma Rolls-Royce-a pul verməzdim mən, məsələn, Ardotron olsaydım bu 1. Çünki bu o günləri ağlayırdı bəs, ay bütün yatırımım getdi, məni aldatdılar, atdılar. Cəb indi 2.1 milyonluq şey alır. Amma burada qara məqamlar var. Orda... Yəni Evip sporun prezidenti yaxşı premyə verir. <laughs> məncə, məncə, mən indi belə deyə də çox ə <coughs> başqa bir variant axtaracam. Məndə burada başqa söhbət var. Bu nəsə qələt eliyib. O qələtin də xərci 2.1 milyon avro olub. Oppa. Altın vurub yəni belədir. Düz düzgün şərt gəlirdi. Bizcəmdə. Bu vaxtı var. Altın vurub, buna görə də onun cürədə, xərci 2.1 milyonluq Rolls-Royce olub. Kenan Səfəoğlu necə <coughs> bir alt vurub ki, Beşaşlı oğlu ona Kenan Səfəoğlu yoldaşı, həyat <coughs> yoldaşı, yəni belə deyək də, de, milyarder statusunda olan aləmin <coughs> üzvüdür. <coughs> o, orda Ferrari də sürüb soda, yəni 120 motosikl də sürüb, Eros-rosə sürüb. <laughs> onun sürmə də şeyi yoxdur. Yəqin ki, o ad gününə bənvə deyəndə sürüşcündür 100%. Çünki oğlum çox xəlat <laughs> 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 <yox, pilot olsun gülüyor> ola bilər. 5 yaşlı uşaq üçün. Yox, oğlunu hazırlayıb pilot olsun deyə. Hə. Yəni Formula 1 pilotu ola bilər və ya MotoGP pilotu ola bilər. Yəni ona görə bu alıb mı, yoxsa çünki o, yəni oğlunun sürmədiyi maşın yoxdur demək olar. Oğulso da yeni şumaktır. Videolarını hər yerdən baxıram. Hı. Yəni yetişdirir. Nəsə bir tema gəlməlidir. Nu, no, Allah sənə milyardlar bir həyat yoldaşı nəsib eləsin əmin. Sən də oğluna belə oğlunu belə yetişdirəsən. Yox, heç yoxdur. O çox tələfkəli idi mənim növüdür. Çox təhlükəli. Yəni e, Formula 1 dey, sonra motosiklet. Həqiqətən çox təhlükəli idi. Siz durğun olsa qəssiləsiniz. Amma birsən razılaşdın amma. Um, o, bəs şey arzu idi, ona okay. yox deməyəm, uğur axı, o düzdür. Bu həftəlik bizdən bu qədər. Bir qaça ayaların var sponsorluğu ilə Top Perqada verilişini izlədiniz. Gələn görüşlərədək, hələlik. Sağ olun.